Hörmətli AzərTV tamaşaçıları, hal-hazırda Zaqatalada'yıq. Zaqatalada məmurlar, qoruq müdürü fermerlərə imkan vermirlər ki, fermerlər öz qoyunlarını, qurularını otlağa aparsınlar və orada otlaqda otlasınlar və heyvanları, baxın, burada günün altında, bax, bu cürə məhv edirlər. Burada sahibkarın dediyinə görə xeyli sayda heyvan tələf olur və atırlar. Qoruq müdürü imkan vermir ki, heyvanlar otlağa getsin. Yəni, icazə vermirlər, özləri də orada baxan post qurublar ki, bir dənə qoyunu belə buraxmırlar. Hal-hazırda fermerlər. Və bu axır vaxtları bu bütün problemlər bu fermerlərin üstündədir. Neçə ildir fermer təsərrüfatı ilə məşğulsunuz? 30 ildir fermer təsərrüfatından məşğul oluruq. İndi biz dağa yaylağa gedəsi vaxtı bir aydır gəlib rayonda örüş olmayan sahələrdə, belə çaylaqlarda heyvanı qırırıq. Gündə 5-i 10-u ölür. Bəzi çəkib onu da şeyləmişik özümüz üçün. İndi dağa gedəsiyik. Qorğun ərazisindən keçməlidir. İcra hakimi bizə sərəncam vermir. Qorğun ərazisindən keçməyə dövlət qoruq idarəsi ixtiyar vermir. Sərhəd qoşunları tapşırırlar, onlar buraxmır. Ondan sonra polisi çağırırlar, polis kim dillənir, tutub aparırlar. Biz bilmirik kimə müraciət edirik. Biz Prezident... Siz hüquqi sahibkarsınız, yoxsa fiziki şəxsiniz? Mən hüquqi sahibkarım, 2002-ci ildən hüquqi sahibkarım və bu ildə bir 1000 dənə heyvan mən böyüdüm, devlətə ət üçün cəmaata verirəm, satıram. İndi axır vaxtı biz o qədər bizə əziyyət olub ki, biz üzə bu fermer təsərrüfatından təmiz üyənmişik, biz o qədər gecə-gündüz yatmırıq. Allahın da olsun, maşın dalında yuxum gəlir mənim. Nə qədər müddətdir? Neçənci ildir ki, sizi bax bu cür icazə vermirlər qorumun ərazisindən keçib getməyə? Keçən ildə verdilər, anda zorla verdilər, sərəncam vermədilər. Yenə mən dağa çıxdığıma görə, çətinliklə çıxdığıma görə vergiləri zadı da ödədim. Amma sərəncamsız ödəyirəm, bizim müqaviləvisiz ödəyirəm. Müqavilə bağlamırlar. Bu şəxsi qərəzdir, yoxsa həqiqətən belə olmalıdır? Bilmirəm, valla bu məmurların deməyinə görə çöldə, bu indiki zamanda bu fermer təsərrüfat, kökəri fermer təsərrüfat güya dövlətə sərf eləmir, onların deməyinə görə. Dövlətə sərf eləmir, ona görə bizi sıxırlar ki, biz yine bu işdən tərgiyək. Bizim yapıncımız var, atımız var, itimiz var, hamısı tökülür. Hərəsi bir yerdə qalıb, yığınaldı, bir tərəfə gedə bilmirik. Məqsəd nədir? Yəni, nə üçün edirlər? Məqsədi bilmirəm, bunların məqsədi nədir? Bilmirəm, icra hakimi qoruğun boynuna yıxır, qoruq icra hakimin boynuna yıxır. Biz qalmışıq. Bu icra hakimiyyətindən protivdir, icra hakimiyyətindən şey eləyir. Bu aralarında nə söhbət var, bilmirəm. Bu bizim başımızda çarptır, bunların rəqabəti. Bizim başımızda çatdırır, biz əziyyət çəkirik, fermer təsərrüfatı ziyan görür. Yəni, qoruq müdürü ilə icra başçısı arasında olan münaqişəyə və ya hər hansı bir konfliktə görə sizin başınıza çatdırır bu məsələ. Bəli. Bəs bununla bağlı harasa müraciət etmişsiniz mə? Bununla bağlı məsələ, həmişə məsələ gedirdi, indi icra başçısına müraciət edirik. Burada bu belə şeydən ötürü prezidentdən müraciət eləməyəcəyik ki, biz... aidiyyatı olan orqanlara müraciət edirik. Hazırda burada nə qədər qoyununuz var? Burada 3000-ə yaxındır. Nə qədər məhv olub? 1000 də aşağıdadır, ayrı çaylaqdadır. Qalıb 4000-ə tən heyvandır, qalmışıq belə. Belə yeyirlər burada, xoğuz yoxdur. Heç zaman, orada yeyirlər. Sudan içir qızdırır, az qoyun. 100-dən yuxarı telefonla çəkmişəm, 100-dən yuxarı heyvanı daha burada insanlara iyi gəlməz. Aparıb bir yerdən elə bir qazıb. Hər gün 10-dan 15 dənə heyvan bastırmışıq. Təsəvvür elə ki, bunlar var, çox güclü bizə daha təzyiq göstərdilər. Ondan sonra bir o yanda dur deyəndə heyvanın üstündən, ondan sonra kənd cəmaatı şahiddir də, heyvanın üstündə dövlətin maşını ilə heyvanın üstündən bir dənə gedir, qoyun ayağının altında qalır. Qoyun belə gedir barda. 5 dənə heyvan belə bax
maşın qabağınla bariyə sıxıb bilən, maşının orada nömrəsiz adı görəsiz yoxdur. Bariyə sıxıb 5 dənə heyvan da orada əzilib ölür. Ondan sonra mən düşürəm, deyirəm, ay qardaş, biz bura bir sərhəddə döyülürük, biz yol keçmirik, bir cinayətkar döyülürük, oğru döyülürük. Siz niyə belə hərəkət edirsiniz? Bizim özümüzü şərləyirlər, oğru, küçük, nə bilim, belə elə cumhurbaşının boynunun dalından, kəmərdən tutub basın bu maşına. Mən bilmirəm, hələ bu heyvan sayılmıyor, bilmirəm nə qədər iqdir, bilmirəm nə qədər batırdı. Mən dünən gecə saat 1-də çıxmışam köydənə. Mən bir duran yerdə biz elə bir kələyə düşmüşük. Ümumi liderimiz bizə o vaxtı göstəriş verir ki, təsərrüfatımızı böyüdüyün, inkişaf elətdirin. Biz onun göstərişi ilə bu təsərrüfatı, mənim atam da, biz atam oğul bu təsərrüfatı yaratmışıq. Bu dərəcəyə gətirib çatdırmışıq. İndi də bu azğın, bu Çuxulayev Ramazan məmur bizim təsərrüfatımızı məhv eləməyə çalışır. Dağa getməyəsiniz, dağda nə olmayasınız. Dağda problem yaradacaq. Deyir, sizə sənət kim verir, sizə kim göstəriş verir, siz dağa getməyir, icra hakimiyyətini. Deyir, boynunu sür icra hakimiyyətinin qabağında saxla, deyir, icra hakimiyyətində deyir ki, Gör necə buraxacaq. Mənim ərazimdən sizi buraxmayacağım. Deyirəm, bu qoyun məhv olur, belə olur, deyir, mənim fərqi yoxdur. Mənə var, deyir, sənin qoyunun məhv olur, nəm nağır. Allah'a and olsun, var, neçədən heyvan, orada kənd cəmatı var. Prost, müəyyən insanlar var ki, məsələn, kişi paylaqları da qorxurlar orada meşə, çünki bu da kənd meşədə yerləşibdir. Təsəvvür elə, 500 manatlıq qoyunu olan adamlar deyir, sənin qoyunu meşə girəcəksə, bizə 500 manat ödəməlisən. Başıqsan, milləti elə bir dənə vəziyyətə salıblar. Bax, o qardaş özü bilir, bax, o qardaş atasından istəyiblər, o insana, uşaqların. Prosto uşaqlar var, adamlar var, biraz qorxurlar ki, sonra bizə problem yaranacaq. İndi bu da bax... Hansı problemi yaradırlar? Nə problem tutaq ki da, bu, mən yaşayıram, evimin 5 metri meşədir. Gəlir, görsədir, deyir ki, bax, bu meşədə təsəvvür elə ki, sən bura qoruq ərazisidir. Bir dənə ora belə bir dənə dana kesibsə, onu qaytarmağa gedirsə də, bulasırsam, ona 400 manat qoruq ərazisinə giriş. Bu adam da 400 manatı bəlkə 3 ayda qazanır, kənd adamıdır, başırsan mı? 400 manat, 2 dəfə buna 800 manat yaşadı, bunun illik gəliridir. İş yeri yoxsa da yox. Bu adam məhv olur, bu adam qorxusundan evə girib oturur, çıxa bilmir. Başırsan, yəni belə bir dənə vəziyyətdəyik. Allah'ın anında olsun var, biz daha uşa çıxış. Tərcümə istəyirik. Biz prosto bilmək istəyirik ki, bu işlərin axırı necə olacaq, biz nə tər olacaq. Bizim yaxdığımız yeri bir dənə xahiş eləyirəm, bir dənə görsədən. Biz dövlətdən nə istəyirik? Biləsən, bax biz... Keçək çayı, hər Biz yaxdığımız yerə baxın, biz belə həyat yaşayırıq, başa düşürəm. Bunlar bilib, bunlar görmürlər, mən başa düşürəm. Biz onlardan nə... Sosial istəmirik, yardım istəmirik, ondan sonra nə bilim, kömək istəmirik. Bizə sadəcə lazımdır güşdə, bucaqda bir balədə yer, başımızı daşa qoyub yaşayaq da işi. Bax belə, bu qoyununla 100-dən yuxarı heyvan atmışam, dünənlərin bir dənə soxul, cumurlar üstündə belə şirin yuxarı. Kim cumur üstündə? Nə bilim, əməkdaşlar. Çuxulayev, mənə deyirsən, mən sənə görsəm, Çuxulayev vəzifəsi nədir? Kimin vəzifəsi nədir? Vəzifə qoruğun müdürüdür. 80 yaşı var, bu adam pensiyaya çıxmır. Yəni, qoruq bunun şəxsi malıdır, Şəxsi malı deyil, qoruq heç bu dövlətin... Dövlət qoruqudur. Amma o şəxsiləşdiribdir. Başa düşdünüz mü siz mənə? Bu şəxsiləşdiribdir, özdə elə bir dənə abu hava yaradıbdır ki, yəni ki, bu elə bil ki, burada budur da, bundan başqa insan yoxdur. Daha ki, mən sizə deyim ki, bu icra hakimiyyətinə də lazım gələndə, belə şey eləyir də. Başa düşürsən, biz elə ona görə bu şey eləyir. Oradan yazıb ondan, bundan. Onlar da buna şey eləmir ki, bu apasın adamdır. Dünən mənim bax 7-8 heyvanımı vurubdu. Halk sahibləri. Prokurorluğa müraciət elədiniz? Eləyəcəyik Allah. Kənd təsərrüfatı nazirliyinə müraciət eləmisiniz fermer kimi? Eləmişik. Cavab nədir? Qəbulunda da olmuşuq. Kənd təsərrüfatı nazirliyi Zaktaliyaya gəlmişdi, qəbulunda oldu. Mən dedim ki, bizim qoruq rəisi bizə xəbərdarlıq eləyib ki, bu dağa şeydir, yasaqlıqdır. Yasaqlıq, hacır orada yasaqlıq, damba biz orada müqavilə bağlayırıq. İndi kənd təsərrüfatı nazirinə dedim, o da dedi, ekologiya nazirinə mən xahiş eləyəcəm ki, sizə toxdəyir, bir şey eləməsin. Mənim onun kənd təsərrüfatı nazirinin məktubu da var. Orada da elə bir şey yazmayıblar.
Yazmıyorlar, okuyorlar, tolluyorlar qırağa. Kent təsarifatı. Bu qoyları bu belə daşlığa özünüz sürmüşsünüz? Yok, bu özləri onlar sürür. Onlar sürür. Bak bura, bu, burada biraz ot var, bura bırakmırlar. Biz dayanan yere bırakmırlar onlar. Biz 30 ildir, 30 ildir o dağa gedirik. 30 ildir. Neçə ildir biz o dağa, bu yolu biz... Mən bu yolda döyülmüşəm, çadır bu yolda... Çadır qurulur. Necə halda? Dağda bizim şəraitimiz var, nəzindən biz getmək istəyirik ora. Biz bu yolda, bu yolda gedirik, dəlirik. Dostum, bu illərin bunun öz şəxsi prinsipinə görə, kimdənsə da prinsip apardığına görə, bu illərin bizim biz bu vəziyyətdəyik. Özü də ki, təsəvvür elə ki var, bilirsən nətədir? Bax, məlumuzu, təsəvvür də kəndin düz ortasında. Mən onlara deyirəm ki, dünənlərimizin mübahisəmiz olubdur. Mən deyirəm, bura qoruq deyilir, bura kəndin ortası da mən Azərbaycan vətəndaşıyam. Mən buradan gedə bilərəm də. Sən niyə belə zor görsədirsiniz də mən? Təsəvvür elə heç nə. Heyvanlarımız zadımız əzib ki, gəldik, çıxdıq bura, indi bura qabağımızda olur. Burada neçə gündür buradasınız? Bucə ikinci gündür bura. Orada da 20-30 nəfərdən orada duruqlar, fərqdən, zaddan, silahdan duruqlar orada. Ha. Bilmirsən onlar nə qarandı, nə eləyəndi orada. Orandı çıxırsan. Nivalardan orada duruqlar. Baxın, bax bu günə qədər, ha. İki gündür deyirsiniz buradasınız. İki gün əvvəl neçə heyvan tələf olub burada? 4 dənə heyvan ölübdür. Amma biz 2 gün buradayıq var, mənim sanki biz neçə gündə, bir aydır da o çaylağın ayağındayıq. Gördük orada qırılır. Elə bir, sən imamın neçə tələf olubdur? 100-dən yuxarı olubdur. 100-dən yuxarı. Bizim oradan təsəvvür elə ki, orada çox isti olduğuna görə, dediyə ki, olmasa, bir dar havasına çarpsın. Amma çox istidir, bura çox istidir. Aşağı bundan hələ saat 9-dur, 8-dir. İndi sən buranı, laf 10 ol. Sən indi buranı var, hələ bugün sərindir. Bugün sərindir. Sən buranı var, 2-3-də bilər. Daşlar qızır, heyvana təsir edir. Ondan sonra heyvan, biz gərək qazaq yerinə bastıraq buralara. Bu məhv olub gedir əşi. Bir tane şey var, bu işlerin axırı olacaq ya olmayacaq. Biz bilək biz bu işi bıraxaq mı, bıraxmayaq mı, yaşayaq mı, yaşamayaq mı? Peki çıxış yolu nədə görürsünüz? Çıxış yolunu görürük ki, cənab prezident var, bu işlərə yoxdur mu biz təsərrüfata? Bir münasibət bildirməli. Və onu bu məmurlar, o prezidentin bildirdiyi münasibətə rəayət eləməli. Və ən əsası da insanlar sağlam məhsuldan qida alınacaq və bunun qarşısı alınır. Belə düşünürəm mən. Bəli, elə düşə bilsəydi keçi buradan çəkərdi. Düşə bilsəydi keçi çəkərdi yaxından da. Hani heyvanlar rəsmən məhv edilir günün altında. Yəni keçi bilsəydi yaxından çəkərdi. Zəhmət olmasa bunu saxlayardınız, mən keçəcəm indi bir saxlayın. Aha. Çox sağ olun, təşəkkür edirəm. Hazırda çalışacağım keçi, heyvanları çəkmək üçün. Hava əslində çox istidir, daşda da çox temperatur var. Yəni burada artıq günlərdir bu heyvanları qoymurlar otlağa və heyvanlar məhv edilir. Və bunu qoruğun müdiri edir. Qoruq da bunun şəxsi malı deyil. Yəni bu dövlət qoruğudur. Və ən əsası da insanlara, yəni Azərbaycan vətəndaşlarına xidmət etmək üçün bu heyvanları saxlayırlar. Təbii məhsullarla insanlar qidalansın deyə. Ancaq görünür ki, bunun qarşısını alırlar. Buradan keçmək biraz təhlükəli deyə məncə. Bir dəqiqə. Çox sağ olun. Təşəkkür edirəm. Çoban içində aparmışıq evdə. İstidir. Və getdikcə temperatur artır. Hələ saat 11-ə qalır. Yəni istidir bu qədər. Biraz da saat 12-1 çox isti olacaq. Yəni heyvanları getdikcə halsızlaşır və tələf olma ilə nəticələnir.
Bunun da günahı birbaşa olaraq Zaqatala Dövlət Qoruğunun müdürindədir. Dövlət onun şəxsi qoruğu deyil, dövlətin qoruğudur və bu insanların haqlarıdır ki, bu heyvanlar, heyvandarlığı inkişaf elətdirsinlər və heyvanlar orada geçsin, otlasın. Yəni, bu dövlət qoruğudur, heç kimin şəxsi əmlakı deyil. Bəs burada qidalanmaq üçün heç nə yoxdur. Heyvanlar nəyinlə qidalanır? 2 gündür buradadılar. Ha, 2 gündür belə burada. Qız nə qədər qızdırır. Hələ bu dağa qalxanda problemimiz olacaq. Hələ ora qalxmağın problemidir. Bəli. Olmasa bir 150-200 baş dağa qayıtmalıyıq, aparmalıyıq dağa. Aha. Qalxa bilməyəcək. Qalxa bilməyəcək təbii ki, çünki artıq heyvan əldən düşübdür. Yəni bunların biraz bomboşdur. Hə. Ətləri boşalıb, bunların qalxma ehtimalı çox azdır. Heyvanları göz görə tələf edirlər. Canlını göz görə məhv edirlər. Çox heyvanımız olur. Vay, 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 vay. Bir dövlət qoruğunun, bir məmurun öz başınalığıdır. Dəyərli tamaşaçılar. Paylaşın ki, daha çox insan izləsin. Yəni, heyvanın dil ağzı yoxdur. Ancaq baxın ki, necə məhv edilir. Çox təsir edici bir səhnədir. Yəni heyvan da canlıdır. Yəni təsərrüfatı məhv edirlər. Aydındır, aydındır. Çox acınacaqlı bir səhnədir. Heyvanı göz görə məhv edirlər. Heyvanı, canlı heyvanı öldürürlər. Halbuki bu da onların da doğal haqqıdır, sahibkarların da doğal haqqıdır ki, yəni hə, orada yatırsınız, eləmi? Orada yatırsınız. Çox təəssüf, çox. Zaqatala qeyd edirəm bir daha. Zaqatala Dövlət Qoruğunun müdürünün öz başınalığı. Bir mənalı olaraq Zaqatala Dövlət Qoruğunun müdürünün öz başınalığıdır ki, canlı heyvanı məhv edir. Baxın, bu da heyvanlara keşik çəkən insanların yeridir. Bu günün altında keşik çəkirlər. Ancaq bu məmur öz başınalığını yığışdırmır. İnsanlara da əziyyət verir, heyvanlara da əziyyət verir. Burada da çaylı yeməyinizi hazırlayırsınız, eləmi? Neçə nəfərin? Bir şəxsindir, yoxsa bilmirsən? Bir şəxsin gəlmir, bilirsən, 50 dənə, 30 dənə, 40 dənə belə çobanlarım var, qalan bir şəxsindir. Hə, birləşdiriblə? Hə, birləşdiriblə. Hələ bir qədər aşağıda çay maxtar. Hə, bir minə yaxında aşağıda. Sağ cavaban gələ qalmışdır. Heyvanlar çox halsızdır, hətta çoban itləri. Heyvan günün qarşısında necə olar, yəni canlı? Yəni, çox ağır vəziyyətdədir. Bu durum məni həqiqətən də çox-çox sarsıtdı. Yəni, bu cür məhv etmək olarmı heyvanı? Yəni, qeyd edirəm, bir daha Zaqatala Dövlət Qoruğunun müdürünün öz başınalığı. Baxın, bu həddə gətirib çatdırıbdır. Acı yavaşa fikir verir. Təbii ki, burada yeməyə heç bir şey yoxdur, qidalanmağa heç bir şey yoxdur, günün altında. Bəli, bir qazana salıb. Bəli, qaynar bir qazanın içində. Görəsən, o dövlət qoruğunun müdürü bu halı görmürmü? Yəni, görürmü? Və özü orada post qurub, səhv etmirəmsə. Post qurub, əlində... Bəli, özü post qurub, silahla mı gözləyir o posta? Aha, baxın, dəyərli tamaşaçılar, orada baxın, post qurublar, bir qoyunu belə qoruqdan keçməyə icazə vermir, hətta insanı belə keçməyə icazə vermir. Yəni, görünür şəxsləşdirib, özəlləşdirib. Ha, aydındır. Siz qoruqdan keçirsiniz də yaylağa səhv etmirəmsə. Yəni oradan keçməyə icazə vermir. Bəs necə keçməlisiniz? Səhərdə keçirik. İndi deyək ki, orada sərəmcanı vermirlər.
Yox, bildim. Ora keçmək üçün ancaq oradan keçmək lazımdır. Yani, Samaliyotan keçəsi deyilsiniz ki, düzdürmü? Həmişə ora ilə keçmisiniz də. Bu ümumiyyətlə illər boyu belə olub da. Yəni adət ənənə budur. Düzdürmü? Biz belə görürük. Bəli, yəni belə olur. Qoyun mal, qoyun yaylağa getməlidir, otlamalıdır, amma icazə vermir. Yəqin gözünün şəxsi maraqları var ki, bu cür özünü necə deyim, bu hala qoyur o dövlət məmuru. Yəni məsələ var, hər halda bir aydınlıq. Təbii ki, aidiyyatlı qurumlar izləyir. İnşallah ki bizi və bu problemi görə. Yəni bu qədər canlını məhv etmək məncə, yəni bu necə yəni bu heç bir insanlığa sığmır. Yəni bizə görə ölümümüz var. Bizim nəyimiz var abi? Həmin məmurun üzünə tüpürədi. Bax bu heyvan burada susuzluqdan, acdıqdan heyi yoxdur ayağa durmağa. Zorla yeriyir, baxın. Zorla yeriyir, axsıyır artıq. Heyvanlar burada Heyvanlar məmur öz başınalığın qurbanına çevrilib. Yəni həqiqətən də heyvanların soyqırımıdır. Yəni bu heyvanları, yəni canlını necə bu cür məhv eləmək olar? Halbuki baxın dəyərli izləyicilər, bizim bu cür gözəl, necə deyim, təbiətimiz var, hansı ki bu heyvanlar burada qidalana bilər, ətindən necə deyərlər, yunundan istifadə oluna bilər, düzdürmü? Özü də sağlam bir heyvanlardır. Dağa çıxsa onun məhsulu da xeyirlilər millətimiz üçün, xalqımız üçün təmiz məhsuldur da. Ancaq görünür ki, bunu qırmaq istəyirlər və yerində broli kimi inkişaf elətdirib cəmaatı satmaq istəyirlər. Yəqin ki, məqsəd budur, ancaq ziyan vermək. Yəni bu çox necə deyim sizə? Yəni burada olsa canlı bax mən görürəm. Yəni mən çox pis oldum. Mənim inanırsınız gözlərim doldu. Yəni bu cür heyvan necə məhv etmək olar? Yəni bu günahdır həqiqətən də. Yəni zülm verirlər. Zaqatala Dövlət Qoruğunun müdürü heyvanları soyqırım edir. Aidiyyatı qurumlar izləsin, görsün və bir əncam çəksin ki, yəni bu soyqırımı dayandırsın. Bu günün altında, yəni heyvan dayana bilməz. Qidalanmaq üçün heç nə yoxdur. Quru daşın üstündə, torpağın üstündə heyvanlar məhv olur və bir heyvanı belə buraxmır. Heyvan keçərsə, qeyd etdi sahibkar özü də maşınla sıxır divara deyir, öldürür. Heç vecini almır, heç kimi də vecini almır. Dəfələr icra hakimiyyətinin qəbulunda olar da Qatala rayon, yenə də heç bir məhəl qoyulmayıbdır. Nə deyilənə görə, yəni sahibkar istinadən deyirəm ki, deyir, heç icra başçısını da saymır. Deyir, bəs deyirik ki, icra başçısı deyir ki, gedə bilərsiniz, deyir, deyir, bütün sürümüzü aparın, gedin Zaqatala rayon icra hakimiyyətinin qarşısında dayanan. Yəni, dövlət qoruq müdürünün cavabıdır bu. Bir məmur bunu vətəndaşa necə edə bilər? O nə üçün əyləşib orada? Zülüm etmək üçünmü, soyqırım etmək üçünmü əyləşibdir? Çox acı bir mənzərədir. İcra başçısıdır, Balakən rayonunda. Onların arasında nə konflikt var mı, yoxdur, bilmirəm. Və o deyir, buradan gedəcəksiniz. Üzr istəyirəm, bu Balakən rayon icra hakimiyyətinin başı. Bəli. Dəyərli tamaşaçı, üzr istəyirəm, Balakən rayon icra hakimiyyətidir. Balakən rayon. Əvvəl biz Zaqtalya baxırdı. Aha, mən ona görə qarışdırdım. Keçən ildən bunlar əl çəkmədi, dedi, sərəncamı gəl, biz verəcəyik. Keçən ildə sərəncam mənə vermədilər, müqavilə bağlamadılar. Yenə mən dağa getdiyimə görə vergini zadı ödədim. Bu ildə vabşi bağlamırlar. Deyirlər, yasaqlıqdır ora. Yasaqlıqdırsa da Hacı Nur yasaqlığı ceyran buraxıblar, fermerlər orada yasaqlıqdırsa da. Burada ceyranı da ceyranı kim buraxıb? Ceyranı prezidentin yoldaşı Mehriban Əliyeva. Ceyran ora qoruğa buraxıblar yoxsa? Yox, yasaqlığa şeyə buraxıblar Hacı Nura. Orada ceyran buraxıla istifadə ilə olunur heyvandarlığa. Amma burada yaylağa buraxmırlar ki, yasaqlıqdır. Belə, mən neçə dəfələrlə sizə nə qədər vaxt lazımdır ki, bu heyvanları həmin ərazidə var, bax. Bu heyvan istidibdir, bax, ucu xəstələnibdir. Bu heyvan 2 gündür burada yatır. Ona bax, o heyvan, bu heyvana bax, buna bax. Bax, bunu maşın vurubdur, bax o heyvanı, bax. Bax, heyvanı maşın vurubdur, nənər, bana bax. Təsəvvür, başı zadı, qan, qox. Üstündən kesən heyvan, maşın kesən heyvan. Neçə heyvanı ayaqlayıb, ayağını sındırıb. Buna baxsan, bax, bu heyvan hamısını ayağından kesir. Belə var, maşın o fütbüdünü, bu heyvan belə yığılıb, az görsənir, az görsənir. Bu heyvan bir daha şey olsun, bax, ayağını. Biz onları çəkmək istəyirik, olar gedək. Ha, gedək.
Gəlin gedək hansı ki? Ona açıqlama verəcəm. Yəni açıqlama açıqlama verdi, vermədi. Yəni hal-hazırda post qurublar orada. Biz də onları işıqlandıraq. Yəni hər halda ordadılarsa bir açıqlama da verməlidirlər. Aç heyvanlar, sudan içirlər, bu daşdan, qumdan yiyirlər və qızdırırlar, tələf olurlar. Haradan keçmişdik? Hə, oradan mı? Çox sağ olun. Sizə bir dənə, mən sizdən xahiş edirəm, onlardan soruşun. Bəli. Siz nə qədər maaş alırsınız? Mən sizə aparıb onların evlərini, yaşayış tərzlərini görürəm. Onların lüsturları qızıldandır. Aha, gəlin də sizin bələdçiliyinizlə gedəyin. Gəlin, gəlin, bizim işimizdə gücümüz ailəlikdə bu qədər insan işləyir. Biz 5 manat pul tapa bilmirik ki, düzgün evimizə çörək. Hal-hazırda baxın, orada dayanan insanlar, belə deyək də, post quran insanlar kimlərdir? Onlar qoruq işçiləridir. Aha. Orada post qruplar özə gör nə qədərdirlər. Silahla, tüfəklə, zaqdan orada dönüklar ki, atası yeksizlik etməyin daha. Yəni, burada erməni var, onlar silah atırlar. Onlarda maraq nədir yaxşı? Hə, maraq nədir və məqsəd nədir? Onların, çünki onların böyük maraqları var dağda. Biz prosto onu bilmirik ki, nədir onların böyük maraqı dağda. İnsanlar həyətini elə qorumur, həyətini. Öz həyət yoxdur, yaşadıq həyətini. Bəli, bəli. Onlar elə qorumur, onlar oralı, o imini bu zonanı elə qoruyurlar. Hə, aydındır. İmini bu palasanı. Deyir, gedin, öbürsü tərəfdən gedin. Olasam, orada dövlət qoruqdur. Niyə o, indi, onu da indi deyiblər. Siz gör, deyir, gedin, öbürsü tərəfdən gedin. Ha, bunu da çəkilişə görəndən sonra deyirlər. Çəkilişə görəndən sonra indi deyir ki, gedin, öbürsü tərəfdən. Siz üçün nə fərq var? Oradan... Bəlkə çəkilişə görüb, elə buradan icazə verənlər mi? Yox, bir dənə söz deyim, xanım. Aha, bir dənə söz deyim. Oradan biz getsək, həm yolumuz çox uzaqdır, həm heyvanlarımız xəstələnir, həm isitməsi var. Şəhər ağaclar var orada, güllər var, dibçəklər var. Təsəvvür elə ki, biz rayonun nə bilim, biz qıraqdan qırağa gəzirik ki, bizim... Tamam, mən danışıram, biz bu yuxarı tərəfdə... Amma çəkilişimizi bizim çəkilişə görəndən sonra digər bir yerdən gitməyi məsləhət görüb, bu çəkilişi gördükdən sonra. İnşallah bizim çəkiliş gedək onlardan, necə deyəm, münasibət örgündən bəlkə elə bu yoldan da qoydular. Baxmayın da, yəni bu işıqlandırmanın da, ictimailəşmənin böyük bir əhəmiyyəti var, məncə düşünürəm.